Bismillahirrahmanirrahim. Elhamdülillah ve salatu vesselamu ala Resulillah ve ala alihi ve ashabihi ecmain. Qəlblərin təqvası, yəni qəlblərdə Allah qorxusu, qəlblərdə olan Allah qorxusu. Bu barədə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir ki, Əbu Hüreyrədən gələn hədisdə bir-birinizə həsəd etməyin. Peyğəmbərimiz buyurur ki, bir-birinizə həsəd etməyin. Yəni bir-birinizin əleyhinizə qiymət qaldırmayın və bir-birinizə qarşı qəzəblənməyin. Bir-birinizə qarşı nifrət saxlamayın və bir-birinizə arxa çevirməyin və bəzinizin üzərinə, yəni biriniz o birisinin üzərinə, yəni qiymət, yəni bəzinizin üzərinə alver etməsin. Və ey Allahın qulları, qardaş olun, müsəlmanın qardaşıdır. Ona nə zülm eləməz, nə onu yardımsız buraxmaz, nə onu alçaltmaz. Və davam edərək Peyğəmbərimiz deyir ki, təqva buradadır. Yəni Allah qorxusu buradadır deyərək sinəsinə, yəni 3 dəfə deyərək sinəsinə işarə edir. Və sonra Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir ki, bir kişiyə şər olaraq yetər onun müsəlman qardaşını alçaltması. Və deyir ki, hər bir müsəlmana haramdır onun qanı, malı və irzi. Yəni bu hədisdə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm təqva burada deyərək, Allah qorxusu buradadır deyərək sinəsinə işarə etməsi onu bildirir ki, yəni təqvanın əsli, təqvanın kökü, Allah qorxusunun yəni əsli oradadır. Yəni kök oradadır. Və oradan yəni insanın əzalarına onun təsiri olur. Və buyurur ki, bu hədis ifadə edir ki, həqiqətən qəlbin yeri və onun mənbəyi qəlbdir. Qəlbin yeri və onun mənbəyi qəlbdir. Və nə vaxt ki, qəlbdə Allah qorxusu olarsa, əzalar ona boyun əyər. Çünki əzalar qəlbə tabidirlər. Və deyir ki, və deyir ki, Allah Teala, yəni Allah qorxusunu, təqvanı qəlblərə aid etdi, qəlblərə aid etdi. Necə ki, bu ayədə dediyi kimi, Zəlikə və mən yu'azzim şəairəllah fə innəhə min təqvəl qulub. Kim Allahın dini ayinlərini təzim edərsə, o qəlblərin təqvasına görədir. Yəni qəlblərdə olan təqva səbəbi iləndir. Allah qorxu, orada olan Allah qorxusu səbəbi iləndir. Və Allah Teala burada Allah qorxusunu qəlblərə aid elədi. Çünki Allah qorxusunun həqiqəti, yəni əsl həqiqət, yəni Allah qorxusunda əsl həqiqət o qəlblərdə olan Allah qorxusudur. Və deyir ki, qəlblərin, yəni təqvanın qəlblərə qeyd edilməsi ona işarədir ki, təqva, yəni Allah qorxusu iki qismə bölünür. Birincisi, qəlblərdə olan Allah qorxusu, qəlblərdə olan Allah təqva və buradan da məqsəd, yəni həqiqi, əsl təqva, yəni odur. Yəni burada olan məqsəd odur, hansı ki, yəni mömin, yəni bu ilə, bu qəlbində olan Allah qorxusuna görə, yəni sadiq, yəni doğru mömin sifəti ilə sifətlənir. Və ikincisi də, yəni əzalarda olan Allah qorxusu və əzalarda olan Allah qorxusu da bu belə görünüşdə, yəni Allah qorxusu, yəni bu görsənən Allah qorxusudur, bu surətdə görünən Allah qorxusudur və bu da qorxu elədir ki, yəni Allah qorxusun, qəlbdə Allah qorxusu olmayıb, yəni təkcə əzalarda, yəni Allah qorxusu olması, bu da münafiqlərdə olan Allah qorxusudur.
Eğer biz Peygamberimiz sallallahu aleyhi ve sellem dövründə olan münafiqləri misal götürsək, yəni onlar həqiqətən də yəni xalis münafiqlər idi. Yəni onlar sırf olaraq qəlblərində küfrü gizlədirdilər, lakin əzalarında yəni Allah qorxusunu izhar edirlər, göstərirdilər. Yəni bu məsələ bu qədər təhlükəli bir məsələdir. Və sonra yenə bəzən olur ki, insanda qəlbində yəni Allah qorxusu zəif olduğuna görə bu səbəbdən düzdür, əməllər, yəni əzalar əməl etsə də, lakin görürsən ki, qəlbi dağınıq olur, başqa yerdə olur. Yəni belə olmağın səbəbi də yəni insanın qəlbində olan Allah qorxusunun zəifliyi səbəbi ilə olur. Və Allah Teala başqa ayədə deyir ki, siz özünüzü təmizə çıxartmayın. O daha yaxşı bilir kimin Allah'tan qorxduğunu, yəni kimin təqva sahibi olduğunu o daha yaxşı bilir Allah Teala. Çünki Allah bu təqvanın yeri qəlbdir. Təqvanın yeri qəlblərdir. Yəni qəlblər də elə bir yerdir ki, oranı Allah Teala görür. Allahın gördüyü bir yerdir. Və qəlb elə şeydir ki, heç kəs oranı bilmir. Qəlblərdə olan, gizli olan bir şeydir. Yalnız onu Allah Teala bilir. Ona görə insan gərək qorxsun, qəlbinə görə qorxsun ki, oranı Allah Teala, ora Allahın gördüyü bir yerdir, Allahın baxdığı bir yerdir. Və Allah Teala da o qəlbdə olan Allah qorxusuna görə insanı mükafatlandıraraq, yəni etdiyi əməllərin əvəzini qəlbdə olan Allah qorxusuna görə verəcəkdir. Yaxşı əməllərə görə, orada olan təqvaya görə, onun mükafatı ona görə veriləcək. Allah Teala buyurur ki, gecələrin və gündüzün bir-birlərini əvəz etməsi və Allahın göylərdə və yerlərdə yaratdığı şeylərdə, yəni qorxan bir qövm üçün, Allahdan qorxan bir qövm üçün, yəni dəlillər var, ayələr var. Və burada baxın, Allah Teala yəni özündən qorxanları, təqva sahiblərini yəni xüsusiləşdirdi. Onların yəni faydalanması ilə onların faydalanması ilə Allah Teala onları xüsusiləşdirdi. Çünki təqva sahibləri gecələrin və gündüzlərin bir-birini əvəz etmələri, yerlərdə və göylərdə Allah Teala'nın yaratdıqları bu şeylərdən, yəni təqva sahibləri, Allahdan qorxanlar bu şeylərdən faydalanırlar. Bu şeylərdən faydalanırlar. Çünki təqva, yəni qəlbdə olan, qəlbdə dayanan, möhkəm olan təqva elədir ki, orada yəni xeyrə rəğbət yaranır, xeyrə rəğbət əmələ gəlir və şərdən də qorxu, yəni o qəlbdə olan qorxu, yəni təqvaya görədir. Allah qorxusuna görədir. Və başqa ayda Allah Teala deyir ki, ey Peyğəmbərin qadınları, siz yəni başqa qadınlar kimi adi bir, yəni başqa qadınlar kimi bir qadın deyilsiniz. Yəni adi qadınlar kimi bir qadın deyilsiniz. Başqaları kimi əgər Allahdan qorxursunuzsa, yəni danışanda, sözü deyəndə, yəni nazlana deməyin. Çünki qəlbində xəstəlik olan, yəni tamah salar. Və Allah Teala buyurur ki, gözəl söz söyləyin. Yəni burada ayədə keçən xəstəlik, yəni burada qəlbdə olan, yəni qəlbin vəziyyətindən xəbər verir bu, qəlbdə olan şey. Deyir ki, yəni xəstəlik, yəni zina xəstəliyi, zina istəyi, yəni o xəstəlik, onların qəlbində olan xəstəliyə görə, yəni qəlbində o xəstəlik olan, yəni. Çünki o, bu xəstəliyə tutulub. Bu xəstəliyə tutulub. Çünki onun, deməli, ən az şəhvət belə onu asiliyə hərəkətləndirir. Onun qəlbində olan o xəstəliklə olan o az belə şəhvət, o istək, o nəfsi istək onu asiliyə, günaha hərəkətləndirir. Çünki onun qəlbi yəni doğru deyil. Çünki qəlbi doğru deyil. Və elə bir qəlbdir ki, az bir səbəb onu harama
harama onu çağırdıkta o onun çağrışına cevap verir. Ve onun çağrışına yani boyun eğir, yani asilik etmir. Çağrışına cevap verir. En az o qəlbdə olan en az belə səbəb onu yəni harama çağıranda o qəlb o çağrışa yəni cavab verir. Amma sağlam olan qəlb belə deyil. Allahdan qorxan qəlb belə deyil. Çünki o orada olan Allahın haram buyurduğu o elə bir qəlbdir ki, Allahın haram buyurduğu şəhvət, yəni nəfsi istək orada olduğu vaxt o ona meyl eləmir. Və heç bir səbəb də onu ona tərəf hərəkətləndirə bacarmır. Niyə? Çünki qəlbin salamat olduğuna görə, qəlbinin salamat olduğuna görə xəstəliklərdən. Allah Teala buyurur ki, qiyamət günü nə mal, nə də oğul, uşaq mənfəət verməyəcək, yalnız Allaha tərəf gələn salamat qəlbdən başqa. İbn-i Qayyum rahimehullah deyir ki, salamat qəlb o qəlbdir ki, şirkdən, aldatmaqdan, kindən, həsəddən, yəni dünya malına olan həris, sevgidən və kibirdən, dünyaya və başçılığa tərəf, yəni dünyaya və başçılığa olan sevgidən salamat olan qəlbdir. Və o həmçinin salamatdır bütün Allahdan uzaqlaşdıran bütün bəlalardan salamatdır. Və həmçinin salamatdır şəriətdə, dində gələn xəbərlərə qarşı çıxan şübhələrdən salamatdır o qəlb. Və həmçinin o elə bir qəlbdir ki, şəriətdə, dində gələn əmirlərə qarşı olan nəfsi istəklərdən salamatdır. Və həmçinin o elə bir qəlbdir ki, Allahın muradına, Allahın istəyinin önünə keçən bütün istəklərdən salamatdır. Və o elə bir qəlbdir ki, Allahdan uzaqlaşdıran hər şeydən salamatdır. İnsanı Allahdan kəsən hər şeydən salamatdır. Və buyurur ki, bu qəlb salamatdır və onu salamat olmağı ilə bərabər və həmçinin salamat olmağı ilə bərabər dünyada ikən cənnət içindədir. Dünyada ikən cənnət içərisindədir və qəbirdə də cənnətdə olacaq və qiyamət günündə yenə cənnətdə olacaq. Və sonra burada gətirir ki, yəni ümumən qəlbin salamat olması bu 5 şeyin tam olmasıyla mümkündür. Birincisi, şirkdən salamat olması qəlbin. Şirk də tövhidə zidd olan bir şeydir. İkincisi, bidətdən qəlb gərək salamat olsun. O da sünnəyə müxalifdir. Üçüncüsü, şəhvətdən, nəfsi istəkdən salamat olmalıdır. O da əmirlərə müxalifdir. Və həmçinin Allahı zikr etməyən, qəflətdə olmayan qəlb, yəni qəflətdən salamatdır və həmçinin yəni nəfsi istəkdən salamatdır, o da ixlasa ziddir. Allah Teala buyurur ki, sizin inna akramakum indallahi etqakum, sizin ən hörmətliniz Allah yanında sizin ən çox təqva sahibi olanınızdır. Hafid ibn Rəcəb rahimehullah deyir ki, yəni insanların Allah yanında hörmətli olması təqvaya görədir. Və nə qədər adam var ki, insanlar onu və neçə insanlar var ki, insanlar onu yəni zəifliyinə görə və dünya malından payının az olmasına görə yəni aşağı sayırlar. Amma o Allah yanında daha üstündür. Dünyadan payı çox olandan daha üstündür. Çünki insanlar təqvaya görə, Allah qorxusuna görə bir-birinin aralarında olan fərq, yəni əsl fərq, həqiqi olan fərq Allah qorxusuna görədir. İnsanların fərqlənməsi. Allah Teala deyir ki, inna akramakum indallahi etqakum, sizin ən hörmətliniz Allahın yanında ondan ən çox qorxanınızdır.
Peygamber sallallahu aleyhi ve sellem'den soruşanda ki insanların en hürmetlisi kimdir? Peygamberimiz sallallahu aleyhi ve sellem dedi ki etkâhum lillah, onların Allah'tan en çok korkanı. Ve başka hadiste gelir ki Peygamberimiz sallallahu aleyhi ve sellem buyurup ki hürmet tekvadır. Hürmet, yani insanın hürmetli olması tekva inandır. Tekva da öyle bir şeydir ki onun kökü kalpte olur. Necə ki Allah Teala buyurur ki وَمَنْ يُعَظِمْ شَعَائِرَ اللّٰهِ فَاِنَّا مِنْ تَقْوَى الْقُلُوبِ Kim Allah'ın dini ayinlerini təzim eləyirsə, o qəlblərdə olan təqva səbəbi iləndir. Təqvaya görədir, Allah qorxusuna görədir. Və Allah Teala insanların yəni surətinə, onların mallarına, yəni zahiri görünüşlərinə və mallarına baxmır. Yalnız Allahın baxdığı onların qəlbləridir və onların əməlləridir. Əbu Hüreyrədən gələn hədisdə Peyğəmbərin sallallahu əleyhi və səlləm buyurur ki: "İnna Allah la yanzur ila suvarikum və la amwalikum." Allah Teala sizin surətlərinizə və mallarınıza baxmaz, lakin baxar sizin qəlblərinizə və əməllərinizə. Və sonra buyurur ki, Quranda bir çox ayələr var. İnsanı yəni təqvaya, Allah qorxusunu həvəsləndirən bir çox ayələr var. Və həmçinin o ayələrdə var təqvadan insanın əldə etdiyi səmərələr, yaxşı nəticələr və həmçinin müttəqilərə, Allahdan qorxanlara veriləcək savablar, mükafatlar var. O da Allah Teala buyurur ki: "Və men yettaqillah yec'al lehu min emrihi yusra." Kim Allahdan qorxarsa, Allah onun işini onun üçün asanlaşdırar. Yəni bu ayədən də fayda çıxır ki, insanın təqva sahibi olmasını səbəb olur ki, işlərinin onun üçün asanlaşmasına səbəb olur. Allah Teala başqa ayədə deyir ki: "Və men yettaqillah yukaffir anhu seyyiati və yu'zim lehu ecra." Kim Allahdan qorxarsa, Allah onun günahlarını bağışlayar və onun əcrini, mükafatını böyük edər. Allah Teala buyurur ki: "O men yettaqillah yec'al lehu mehraca." Kim Allahdan qorxarsa, Allah ona bir çıxış yolu verər və onu hesabına gəlməyən yerdən ruziləndirər. Və deyir ki, təqva, Allah qorxusu, onun deyir işi böyükdür, əzəmətlidir. Və onun təsiri də bərəkətlidir, mübarəkdir. Nə qədər ki qul öz nəfsinə qarşı təqvanı həyata keçirməkdən ötürü, Allah qorxusunu yerinə yetirməkdən ötürü çalışır və nə qədər o yoldadırsa, o müddətcə işlərində asanlıq tapır. Allah Teala onun işlərini onun üçün asanlaşdırır. Hətta görürsən ki, ruzi səbəblərini Allah Teala onun ayağının altına gətirir. Və Allah Teala yəni ona gözəl ruzi verir. Və təqva elə bir şeydir ki, insanın yəni düşdüyü bütün problemlərdə, hər bir problemdə ona yəni münasib, uyğun bir çıxış yolu verir. Çıxış yolunu tapmasına səbəb olur. Və bu ilə də yəni təqva səbəbi ilə insan nail olur günahların bağışlanmasına, yəni günahların örtülməsinə və dərəcələrinin qalxmasına nail olur. Və deyir ki, təqva elə quru boş bir söz deyil, deyilən. Yəni və yaxud da insanın iddia etdiyi bir dava deyil. Deyir ki, asandır insanın deməsi ki, mən müttəqilərdənəm, Allahdan qorxanlardanam deməsi insanın asan bir şeydir. Amma ibrət bu sözdə deyil. İbrət təqvanı, Allah qorxusunu həyata keçirməkdədir, yerinə yetirməkdədir. Təqva onu həqiqi şəkildə yerinə yetirməsi qəlbdə. Yəni əsas qəlbə insan gərək diqqət eləsin. Və təqvanın mənası nədir? Təqvanın mənası, yəni qulun özü ilə qorxduğu şey arasında bir maniyə tutması. Burada misal götürə bilərək insanın ayaqqabı geyinməsi, ayaqqabını geyinir ki, ayağına başqa bir şeylər batmasın və o şeylərə qarşı maniyə götürür. Qulun Allaha qarşı olan təqvası, Allahla özü arasında bir maniyə götürməsi də var. Təqvadır o və o da nə ilə olur? Deməli, Allaha qarşı qulun təqvalı olması o deməkdir ki, özü ilə, yəni Allahın qorxduğu, deməli, Allahın qəzəbidir, Allahın əzabıdır. Bu şeylərlə özünün arasında bir maniyə
tutmasıdır. Qulun və o da necə olur? Yəni itaətləri yerinə yetirib qadağan olunan şeylərdən çəkinməklə, uzaq durmaqla olur. Allah Teala bəzən özündən qorxmağı əmr eləyir. Allah Teala da özü həm qorxulandır, həm də ümid ediləndir. Və hər bir xeyir, yəni qula baş verən, qulun nail olduğu bütün xeyirlər yəni Allahdandır. Allahın yardımı ilə, Allahın izni ilədir. Bəzən Allah Teala insana öz qullarına, insanlara oddan qorxmağı əmr eləyir. Allah Teala deyir ki: "Fəttəqun nərəl-ləti vəquduhən nəs vəl-hicaratu." O oddan qorxun ki, onun yanacağı insanlar və daşlardır. Onun yanacağı, cəhənnəmin yanacağı insanlar və daşlardır. Və bəzən də Allah Teala insanı qorxudur, qiyamət günündən qorxudur. Necə ki, Allah Teala deyir ki: "Vəttəqu yevmen turcaun fihi ilallah." Qorxun o gündən ki, o gün Allaha qaytarılacaqsınız. "Thumme tuvaffə kullu nefsin mə kəsəbət." Sonra hər kəsə etdiyi tam olaraq veriləcək. Onlara zülm olunmaz. Və Quranda çoxlu ayələr gəlib ki, təqvanın mənasını izah edən çoxlu ayələr gəlib. Və həmçinin təqva sahiblərinin sifətlərini, yəni onlar hansı sifətdə olurlar, onları bəyan edən çoxlu ayələr gəlib. Onlardan birisi də Allah Teala deyir ki, Bəqərə surəsinin əvvəlində deyir ki, "Hudən lil-muttəqin", yəni müttəqilərə, Allahdan qorxanlara doğru yolu göstərən kitab. Yəni bu kitab, Quran, müttəqilərə, Allahdan qorxanlara doğru yolu göstərən kitabdır. Və bilmək lazımdır ki, əksi də odur ki, Quranla, yəni hidayətə müvəffəq olanlar Allahdan qorxanlardır. Yəni Allahdan qorxmayan Quranla yəni hidayətlənməyə müvəffəq ola bacarmır. Və Allah Teala və bu ayəni gətirdikdən sonraki müttəqilərə hidayət yolu göstərən kitabdır Quran. Və sonra ardınca Allah Teala o müttəqilərin, Allahdan qorxanların sifətlərini, onlar necədirlər, onların sifətlərini Allah Teala gətirir ki, o kəslər ki, qeybə iman gətirirlər. Yəni müttəqilər onlardır ki, onlar qeybə iman gətirirlər, namazlarını düzgün qılırlar və özlərinə verən şeylərdən xərcləyirlər. Və təqva, yəni müttəqilər o kəslərdir ki, onlar sənə nazil olana iman gətirirlər və səndən əvvəl nazil olanlara da iman gətirirlər və onların axirətə olan imanları yəqindir. Və sonra bu ardınca Allah deyir ki, onlardır özlərin Rəbbi tərəfindən hidayət üzərində olanlar. Yəni bu sifətlə sifətlənənlər də Allah tərəfindən hidayət üzərində olanlar. Onlardır xoşbəxt olanlar. Və Allah Teala başqa ayədə deyir ki, tələsin, Rəbbiniz tərəfdən olan bağışlanmaya tələsin və cənnətə tələsin, hansı ki onun ərazisi göylər və yerlər qədərdir. Və bu da müttəqilərə hazırlanmışdır. Sonra Allah Teala buyurur onların sifətlərini, müttəqilərin sifətlərini deyir ki, "Əllədin yunfiquna fis-sarra'i vəd-darra", və o kəslər ki, mallarını xərcləyirlər, yəni bolluq anında da, rahatlıq vaxtı da, həmçinin qıtlıqda, çətin anında da xərcləyirlər. "Vəl-kərimin vəl-kəziminəl-qayz", və qəzəblərini boğurlar. "Vəl-afina anin-nas", və insanları bağışlayırlar. "Vallahu yuhibbul muhsinin", və Allah muhsinləri, yəni ehsan sahiblərini Allah Teala sevir. Yəni burada Allah Teala'nın zikr etdiyi şeylər, yəni bolluqda da, qıtlıqda da xərcləmək, yəni qəzəbi bozmaq, qəzəbi insanın boğması qəzəbini və həmçinin insanları bağışlaması, bu həqiqətən insan yəni ehsanla bunları əldə etməyə müvəffəq olur. Yəni Allah üçün eləyəndə bu şeylərə müvəffəq olur. وَالَّذِينَ إِذَا فَعَلُوا فَاحِشَةً أَوْ ظَلَمُوا أَنفُسَهُمْ, Allah Teala yəni müttəqilərin sifətlərini vəsf edərək deyir ki, onlar o kəslərdir ki, yəni bir günah işlədikdə
və yaxud nəfslərinə zülm etdikdə Allahı xatırlayarlar. Allah da onların yadlarına düşər. Fəstəğfəru li-zunubihim və həmən günahları üçün Allahdan bağışlama diləyərlər. Və mən yəğfiru zunuba illallah və Allahdan başqa da günahları kim bağışlayır? Əlbəttə ki, heç kəs bağışlamaz. Heç kəs bağışlayan deyil. Və ləm yusirru alə mə fəalu və hum ya'lemun və onlar etdikləri əməllər üzərində yəni israrlı olmurlar. İsrarlı olmurlar. Yəni görürsən günah işlədikdə Allah yadlarına düşür və həmən istiğfar eləməyə tələsirlər. Və Allah da onların sifətlərini zikr edir. Onların sifətlərindən bu ayədə yəni keçən onların sifətlərindən onların istiğfara bağlı olmaları və həmçinin onların günahlar üzərində israrlı olmamaları və həmçinin burada gətirir ki, əzəmətli bir əzəmətli ayələrdən birisi də odur, hansı ki, təqvanın mənasını içərisində cəm edən ayələrdən birisi də budur və o ayədə təqvanın və təqva sahiblərinin sifətləri orada bəyan olunur. Allah Teala Bəqərə surasında buyurur ki, və hansı ki, bu ayə də elm əhli yanında, yəni bir ayəsi, yaxşılıq ayəsi deyilir bu ayəyə. Allah Teala deyir ki, Leysəl birrə ən tuvali vucuhkum qibələl məşriq vəl məğribi, deyir ki, yəni yaxşılıq sizin üzünüzü gün çıxana və gün batana tərəf çevirməyiniz deyil. Lakin yaxşılıq odur ki, kim ki Allaha, axirət gününə, mələklərə, kitablara, peyğəmbərlərə iman gətirər və malı xərclədiyi zaman, verdiyi zaman sevə-sevə verər, xərcləyər. Və xərcləyər, yəni yaxınlara, yetimlərə, miskinlərə, yolda qalanlara, müsafirlərə və dilənçilərə və həmçinin xərcləyərlər, qul adət etməkdə xərcləyərlər və namazlarını düzgün qılarlar, zəkatlarını verərlər və əhdlərini, əhd verdikləri zaman tam şəkildə yerinə yetirərlər, əhdlərini qoruyarlar və həmçinin səbirli olarlar, yəni sıxıntı vaxtı və xəstəlik anında və döyüş anında səbirli olarlar. Onlardır, Allah da deyir ki, onlardır sadiq olanlar, doğru olanlar. Yəni təqvada doğru olanlar onlardır. Allah qorxusunda sadiq olanlar onlardır. Və onlardır müttəqilər. Və Allah da təqva sahiblərinin sifətlərini zikr edir ki, onların sifətləri odur ki, onların əqidələrinin salamat olması və onların əməllərinin, yəni islah olması. Allah Teala hər birimizin qəlbini dini üzərində sabit eləsin və təqvaya bizim rəhbər etsin. Subhanəkallahumma və bihamdik, əşhədu an la ilahə illə əntə, əstəğfiruka və etûbü ileyk.